Verişimizin baş sponsoru Ovqat kalbası və saskalarıdır və son zamanlar niyə görə bunun üstündə xüsusi israrla yanırıq? Bir çox marketlərdə halal adı altında məhsullar var, çərilir ki, bizim kalbasalarımız halaldır və s. və laxır. Amma məhz Ovqatın halal olmasa tam zəmanət var və bu kalbasaların və saskaların üstünün hər birinin üstündə özün qalaqramı var, logotipi var ki, onun halallığını birbaşa sübuta yetirir. Yaşıl rəngdə 8 güşəli bir işarədir və həmin işarə üstə gəl. Və bu gördüyümüz uyğunluq sertifikatı ki, var. Bunların hər ikisi birbaşa ona dəlalət edir ki, asanlıqla, heç bir belə şübhə olmadan Ovqat kalbası və saskalarından halal məhsul olduğuna görə istifadə edə bilərsiniz. Üstəgəl, tərkibində onun xüsusilə belə təbii ədviyyatları olması laf belə başqa cürə dad verir. Məsləhət görür ki, məhz Ovqat kalbası və saskalarına üz-üzü tutasın. Bax, gördüyünüz ki, bu yaşlı logotiplər ki var, həmin o logotiplər özləri həmin o məhsulun sırf halal olmasına birbaşa işarə vurur. Bu belə.